Dəyərli müğənni, həm də nəğməkar şair Əlikram Bayramovun ötən illərinə ışıq salan səfərimizin son ünvanı yenə də musiqili, sazlı sözlü olacaq deyəsən. Amma bu dəfə sənətçinin özü yox, yetirmələri dilə gələcək. Uzaq-uzaq yerlərdə adım var, ünvanım vaya, daslarlara sığmayan şöhrətim var, şanım var. Uzaq uzaq yerlərdə adım var, ünvanım var, daslarlara sığmayan şöhrətim var, şanım var. Qəhrəmanlar içində neçə qəhrəman var, qəhrəmanlar içində neçə qəhrəman var. Savaşıram babəkəm, nəbiyəm kör oğlum ya, Azərbaycan Azərbaycan oğlu ya, savaşıram babəşəm, nəbiyəm kör oğlu ya, Azərbaycan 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 oğlu.